Tədqiqatın kəmiyyət sorğusunda az öncə deyildiyi kimi, yəni 800-ə qədər şəxs iştirak edibdir. Faizlər burada öz əksini tapıb. Keyfiyyət sorğusu, yəni ekspert, mütəxəssislərdən ibarət şəxslərin ümumi sayı 30-dur və digər bölgüləri də siz ekranda görürsünüz, üzərində dayanmırıq. Öncə biz türk dövlətləri ilə maraqlanma səviyyəsi, təbii ki, təhsil ilə bağlı maraqlanmanı öyrənməmişdən qabaq biz ümumilikdə türk dövlətləri ilə maraqlanma səviyyəsinin ümumi konturları necədir? Əvvəl biz bunu bilməliyik ki, ondan sonra konkret bir profil üzrə fikrimizi müəyyənləşdirək. Ona görə bu rəqəmlər də özünü əks etdirir. 54,6% Azərbaycan tərəfdən türk dövlətləri ilə maraqlandığını bildirir ki, bu kifayət qədər də yüksək göstərici hesab etmək olar. Daha sonra türk dövlətlərinin əməkdaşlıq əlaqələri haqqında bilgilər müəyyənləşdikdən sonra ardıcıl olaraq və məntiqi şəkildə türk dövlətləri arasında elm və təhsil sahəsində əməkdaşlıq səviyyəsi üzrə bilgilər öyrənilməyə çalışmışdır. Və bu həm keyfiyyət sorğusunda, həm də kəmiyyət sorğusunda öz əksini tapıb. Rəqəmlər burada ekrandadır. 36,6% respondentin burada maraqlanma səviyyəsi həddindən artıq yüksəkdir. Daha sonra türk dövlətləri arasında təhsil sahəsində, əməkdaşlıq sahəsində fikirləriniz. Yəni bu az öncəkinin böyüdülmüş formasıdır. Üzərində dayanmırıq. Və bir sual. Təhsil münasibətləri necə artırıla bilər? Və təqdim olunan suallarda, həmçinin onlardan alınan təkliflər arasında bir çox maraqlı məsələlər öz əksini tapıb. Ən çox diqqət edilməli məsələ isə tələbə və müəllim mübadiləsinin həyata keçirilməsidir. Və bu mübadilə məsələsi bir çox sorğularda öz əksini tapıb. Məsələn, bir faktı mən sizə deyim ki, türk dövlətləri arasında müəllim hazırlığı üzrə əməkdaşlıq necə inkişaf edə bilər sualına da 80%-ə yaxın şəxs müəllimlərin birgə təhsil proqramlarının aparılmasına görübdür. Keçirik növbəti məsələyə. Ortaq əlifba məsələsi. Az öncə dəyərli Barış Hoca da bunu dedi. Azərbaycan tərəfdən olan respondentlər də buna çox yüksək səviyyədə yanaşırlar. Daha sonra miqrasiya məsələsi. Bu gün elm və təhsildə ən ciddi problemlərdən biri beyin köçü məsələsidir. Və biz necə edək ki, elm və təhsilimizdə bu beyin köçünün qarşısını alaq və elm və təhsil adamları məhz burada öz töhfələrini verə bilsinlər. Bununla bağlı biz respondentlərin fikirlərini almağa çalışmışıq. Rəqəmlər də burada gördüyünüz kimi ekrandadır. Və 74,4% fikirləri maddi gəlirlərin qabiliyyətinə uyğun olaraq artırılması və digər detallar. Ortaq tarix və coğrafiya dərsliklərinin tədris edilməsi, həmçinin ortaq tarix və mədəniyyət dərsliklərinin tədrisi ilə bağlı fikirlər də öz əksini tapıbdır və burada faizlər təbii ki, müsbət istiqamətdədir. Ən çox da ortaq tarix və coğrafiya fənninin keçirilməsinə respondentlər çox müsbət yanaşırlar. Ən bir detal. Təhsil sahəsində əməkdaşlıq hansı səviyyədən başlamalıdır? Adətən biz daha çox elmi istiqamətdən danışırıq və ali təhsil istiqamətindən danışırıq. Ortaq universitetlər təbii ki, bunlar çox gözəldir, amma təhsilin müəyyən səviyyələri də var. Bəs onlarla bağlı fikir necədir? Məsələn, 32,5% respondent bu əməkdaşlığın orta məktəb pilləsindən başlamasını istəyir. Maraqlı göstəricidir. Aha. Bəzi oxşarlıqlar barəsində az öncə dəyərli çıxışçılarımız dedi. Yəni Azərbaycan və digər türk dövlətləri arasında təhsilin arasındakı oxşarlıqlar. Və burada ən diqqət çəkici məsələ milli kimlik və mədəniyyətin ön plana çıxarılma faktorunun bütün türk dövlətlərində əsas təhsil prioriteti kimi dəyərləndirilməsidir. Və bu çox vacib bir göstəricidir. Sonra kurikulum oxşarlıqları və kurikulumdakı islahatlar cəhdləri. Və bu günlər Azərbaycanla daxil bizim qardaş türk dövlətlərində həqiqətən də kurikulum islahatları bir yerdə durmur, inkişaf edir. Fərqlər. Daha sonra Azərbaycan üçün ümumi nəticəni biz deyək ki, reqlamentə əməl edək. Ümumi nəticələr. Azərbaycanda ümumiyyətlə türk dövlətləri arasında elm və təhsil sahəsində əməkdaşlıq üçün böyük potensial görülür. Amma yenə də bəzi sahələrdə bu işlərin artırılmasına ciddi ehtiyac var. Fikirlər müsbətdir. Yəni ortaq əlifbadan tutmuş, ortaq dildən tutmuş, ortaq fənlərdən tutmuş. Amma həmçinin bir detal da təhsil sistemində fərqlər, yetərli resursların olmaması da respondentlər tərəfindən diqqətdən qaçmamışdır. Mən diqqətə görə təşəkkür edirəm. Çox sağ olun.